Hər kəsi salamlayıram. Bugün hardayıq? O bir şey var Instagram'da. Bugün nə yiyəcəyiz? Bugün biz indi hardayıq? Bugün Kristal Tatbiç otelindəyik. Mənim ən çox tövsiyə elədiyim otellərdən biridir. Birincisi deyil təbii ki, onlardan biridir. Niyə tövsiyə eləyirəm? Qiymətinə görə. Yəni 500 dollara da tətil var. 5000 dollara da tətil var. 500 dollar olan tətil 5000 dollarlıq tətillə eyni xidməti orada gözləmək təbii ki düzgün olmaz. Yəni qiymətinə görə yaxşı variantlardan biridir. Kristal Tatbiş köhnə otellərdən biridir. Yəqin ki bunun da 20 yaşı var. Bəlkə də daha çoxdur. Bilmirəm, 18-dir, 20-dir. 4-5 il bundan qabaq oteldə restorasiya olubdu. Bu ana binasıdır gördüyünüz. İndi içəriyə də girəcəyik. Ana binası. Mən buradan sözün düzü narazı qalan müştəri hələ ki görməmişik. İnşallah ki görməliyik bundan sonra da. Gələn qonaqlar hamı razıdır buradan. Keçək indi otelin içərisinə. Burada nə var? Oranı qısa bir bilgi verəcəm. Bura giriş qapısıdır. Buradan giririk biz içəriyə. Deməli burada nə var? Nə var? Sol tərəfdə resepsiyon var. Sol tərəfdə resepsiyon var. Orada lobby bar var. Hansı ki 24 saat işləyir. Kristal Tatbiç Belek bölgəsindədir. Burada bir golf otelidir. Burada Restoration Oturu, Guest Service. Otelin 5 alakart restoranı var. Onlardan 3-ü hal-hazırda pulsuz xidmət göstərir. Yəni 7 günlük üstündə gəlmişsinizsə, sadəcə birini pulsuz olaraq istifadə edə bilirsiniz. Amma 2 restoran o pulludur. Buradan aşağıya düşəndə ana restorana çıxır. Aşağıya inmək istəmirəm. Yuxarıda standart otaqlardır. Gəlin çıxaq əraziyə. Orada biraz baxaq görək nə var. Burada çıxan kimi elə oturmaq üçün bir güşə ayırıblar və yenə bir teras bar deyə bir bar var burada. Kristal Tatbiç teras bar və terasdır. Buradan da binanı yenidən göstərim sizə ki necə görünür, ümumi fikir formalaşsın. Kristal otelləri setdir. Kristalın səhv edəmirəmsə, bəlkə bir 15 oteli var. Dəniz birinci liniyalı, hətta görünür buradan görsən, gördüyünüz kimi. Ailə üçün yaxşı oteldir, uşaqlar üçün yaxşı oteldir, mini klubu maraqlıdır. Ərazisi çox böyük deyil, amma kiçik də deyil. Yəni, normal bir ərazisi var. Yuxarıdan bir ümumi göstərim ki, belə bir ərazisi var. Gördüyünüz kimi, burada hovuzdur. Uzaqdan pavilyonlar görürsünüz. Bunlar əlavə pulludur. Aşağı düşək. O bayaq göstərdiyim ki, aşağıya pilləkən var idi, ana restorana düşürdü. Onun buradan da girişi var. Yəni buradan da günorta vaxtıdır. İnsanlar günorta yeməyini yeyirlər. Buradan da baxaq. Yaxşı yaşıl bir ərazisi var gördüyünüz kimi. Tüdyəyi biraz qarşı tərəfə görək, oradan da var. Plaja gedən yoldur. Orada akvaparkı var. Akvaparkı da göstərəcəm sizə. Akvapark və mini klub.
Bura aqua park. Yəni kim ki uşaqlarla gəlir. Nəinki uşaqlarla, böyüklər üçün də elə aqua park hər zaman maraqlıdır. İndi adam yoxdur çünki hamı yeməkdədir. Bax belə bir aqua park. Biraz da irəliyə görək orada nə var. Bu ara yollardan da cığırların hamısından dənizə çıxmaq olur. Bura balaca uşaqlar üçün. Güş ayırıblar ki uşaqlar. Burada bax gördüyünüz kimi uşaqlar. Kids World. Uşaq bölümüdür. Dərin olmayan hovuzdur. Qabağda da mini klub var. Bir oranı da çəkək. Düzdə gedəndən sonra qarşı tərəfdə orada tenis kortu var. Futbol meydançası var. Bax, belə bir şey. Uşaqlar üçün mini klubdur. Həm yemək yiyə biləcəkləri yerdir. Bu bölüm ümumiyyətlə hamısı uşaqlar üçündür. Və o tərəfdə basketbol oynamaq üçün yer var, görürsünüz. Kolay gel. Burada uşaqların yiyebilecekleri fast foodlar. Bak fast food. Gördüğünüz gibi geldik daha zaten plajı da çıktı. Burada amfiteyatr var. İster size onun da içerisini göstereyim ben. Akşam programları burada olur. Akşam her gün akşam yemeğinden sonra saat 8-9 başlayır akşam programları. Burası amfiteyatrda adamlar burada. Qonaqlar otururlar və axşam şov proqramlarına baxırlar formada. Geri dönək, görək burada nə var. Yenə əyləncə üçün, uşaqlar üçün yerdir burada. Bisetka kimi düzəldiblər. Dəniz kənarını keçmək istəmirəm, dəniz kənarı qumdur. Genişdir, otelin yarası gördüyünüz kimi. Yəni, eni otelin az deyil. Geniş oteldir. Geniş oteldir. Hər kəsin gəlib rahatlıqla dincələ biləcəyi otellərdən biridir. Hər kəsə yaxşı istirahətlər arzulayıram. Sualınız olarsa, təbii ki, yenə buyurun.